Eyvallah. Ben yine gelinem Üray, burada olur özler, burada olabilenler, hamsına can sağlığı. Babek Azerbay'a da eşk olsun her gün ve onun tüm sağlığında tüm Üray bizim olanların hamsına eşk olsun. Ben olur. Da akla güzel andı Babek Hazer. Farkana yetirdim, canıma kanıma elə oxdur bunlar ki, mən Farkanı hər Təbrizə gedəndə gedir Farkanı qarış-qarış gəzirəm və o çöllərə, çəmənlərə, həməsə daşlara yağını sürtürəm ki, ola bilər Abbas burada quzu otaranda, ola buradan keçirdim. Can. Biləndə itirib qardaş-qardaşım, nənəmin dizinə axardı yaşım. Kime karşı hasta kalsın meytemini bitirdim. Keşk olsun. Ne olsun? Bir vakti gelirdik. Karadağ'dan Karabağ'a bakıp ağlayırdık. O da gitmek yoktu. Şimdi ise gelirik Karadağ'dan Karabağ'a bakıp ağlayırız. Karadağ'a
cavanı Hüseyni ürtükəhdi gözümün gətirdim qan əmalmay qan Qaradağ, Qarabağ, taleyi neydi? Tale çoşaldı zehri beyni. Bir həsrət aşığı cavan Hüseyni bütün kəsdə gözüm önünə gətirdim. Ustaz Şəhriyarım, gəldim gec oldu. Bilənmədim vəsiyyətim necə oldu. Ağlamaqdan gözlərimə güc oldu, həsrət deyib ancaq köysüm ötürdü. Var ol, var ol, var ol, var ol. Bir yaşa, var ol. Eyvallah. Sağ ol. Min yaşa. 50